Salam əziz izləyicilər. Bugün Azərbaycan tarixinin ən görkəmli şəxsiyyətlərindən biri olan Azərbaycançılıq məfkurəsini bütün dünyaya yayan, dilimizə, millətimizə, incəsənətimizə, ümumilikdə Türk dünyasına böyük töhfələr vermiş Şah İsmayıl Xətai haqqında danışacağıq. Və mən bu böyük şəxsiyyət haqqında danışarkən tək olmayacağam. Qonaqlarımız var. İstəyirəm ilk öncə onları sizə təqdim edim. Tarix elmləri doktoru professor Nizami Süleymanov, sənətşünaslıq üzrə fəlsəfə doktoru dosent Elşad Əliyev, Bütöv Azərbaycan Ocaqlarının Dil, Tarix, Coğrafiya qrubunun rəhbəri, tarixçi ekspert Anarcan Qıtay. Öncəliklə, hamınızı gəldiyiniz, dəvətimizi qəbul etdiyiniz üçün təşəkkür edirəm. Hamımızı burada xoş gördük. Hamı Şah İsmailin videosunun gəlməyini istəyir. İnşallah ki, onda animasiyalı videosunu hazırlayacaq. Şah İsmail haqqında belə bir fikir də var. Yəni, daha çox bunu, belə deyək də, çox az bir kəsim deyir, amma yenə də. Anadolunu böldü, Türk birliyini böldü. Ümumiyyətlə, Anadolu kavramı, Türk birliyi kavramı nə yerdə idi o dövrdə? Bunu bilmək istəyirəm. Birinci, Anar müəllimdən başlayaq, sonra hər kəs bu sualı cavab verməyini istəyərəm. Amin, buyurun. Elşad Bey, sualınıza görə çox sağ olun. Burada bir məsələ var ki, yəni, özdə bunu daha çox Türkiyədəki bəzi tarixçilər, özdə öz tədqiqat sahəsi orta əsrlər olmayan tarixçilər deyirlər ki, Şah İsmayılın şiəliyi rəsmi məzhəb olaraq qəbul etməyi ilə təriqətini, İsnaşəriyyə təriqətini qəbul etməyi ilə İslam dünyası və Türk dünyası ikiyə parçalandı. Belə bir fikir irəli sürülür. Ancaq bu fikrin elmi cəhətdən və məntiqi cəhətdən heç bir keçərliyi yoxdur. Niyə? Çünki zaten Ərəb xilafəti dövründə belə İslam dünyasında bir vahidlikdən söhbət getmir. Qaldı ki, türklərin ikiyə bölünmə məsələsi, biz İslam dinindən də geriyə qayıdaq. Kök türk qaqanlığını kimlər yıxırlar? Uyğurlar yıxırlar. Onlar da türkdür. Uyğurları kimlər yıxır? Qırğızlar yıxırlar. Yəni, burada belə bir şey var da, yəni, mən hətta bəzən zarafatla qarışıq da bunu deyirəm ki, yəni, bir dövlətin türk dövləti olduğunun ən böyük sübutu başqa bir türk dövləti ilə müharibə eləməsidir. Yəni, bu dəqiqə belə deyim də, mən öz qardaşımdan da dava eləyirəm, burada qardaşı ilə dava eləyən ümumiyyətdə bir adam olduğunu olmadığını düşünmürəm açığı. Şah İsmailin Anadolu'yu bölmə məsələsi o vaxtı bir Anadolu anlayışı da yox idi, qaldı ki. Anadolu'nun tamamını Osmanlılar hakim deyildilər. Yox, qətiyyən Osmanlı Anadolu'nun tamamına hakim deyil idi həmin dövrdə. Diyarbəkir falan Qoyunlu'daydı. Bəli, bəli. Və belə deyək, Çaldıra müharibəsini də bir məzhəb müharibəsi kimi, təriqət müharibəsi kimi yorumlayan tarixçilər də var. Bu da çox açığı insanda utanılacaq bir şey yaradır. Niyə? Çünki bilirsiniz, 1514-cü ildə Osmanlı dövlətindəki İslam'a baxışla Səfəvi dövlətindəki İslam'a baxış arasında demək olar ki, heç bir fərqlik yoxdur. Bu əsas fərqliyin yaranmağı Sultan Selim'in Memlük səfərindən sonra Sünni Ərəbistan yarımadasındakı İslam ulemasını İstanbul'a getirməklə Şah Təhmasibin uşaqlığı dövründən Livan'dakı Ərəb ulemasının Səfəvi dövlətinə gəlməyindən sonra iki dövlət arasındakı İslami baxış fərqlənməyə başlayır bir-birindən. Çünki Bektaşlı ilə Qızılbaşlı demək olar ki, eyni şeydir. Buradakı insanların yaşayış tərzindən tutmuş dinə baxışına qədər burada bir fərqlilik yoxdur. Burada əsasən nə məsələsidir? İslam fikrinə görə bir müsəlman dövlət başqa bir müsəlman dövlət üzərinə hücum eləyə bilməz. Bunun üçün nə lazımdır? Xəlifənin verdiği bir səlahiyyət lazımdır. Yəni, bunu necə örnəkləndirə bilərik? Məsələn, artıq İslam xəlifəsinin Osmanlı Sultanına Sultan-ı İqlimi Rum ünvanı ləqəbi verməsi o deməkdir ki, artıq sən Rum diyarında, yəni keçmiş Roma İmperatorluğunun ərazilərinin sultanısan, oralardan vərgi yığa bilərsən və vərgi verməyənə də artıq müharibə elan eləyə bilərsən. Bu, o səlahiyyəti verən bir şeydir. Amma həmin dövrdə Sultan Selim'in xilafətlə münasibətləri artıq yaxşı deyil idi. Ona görə də Sultan Selim artıq Səfəvilərin üzərinə hücum eləmək üçün
kafir fetvası almaqdan başqa variantı yox. Yəni biz sonraki dövrlərdə bu məsələnin heç də qabardılmadığını görürük. Sadəcə burada nə problem yaranır? Bizim dövlətimizdən hacca gedən müsəlman vətəndaşlar üçün problemler yaranmağa başlayır və nadir dövründə də bu məsələlər üzərindən daha çox bir sülh, bir vahidlik bağlanmağa çalışır. Amma qızılbaşlıq ideologiyası, qızılbaşlıq fəlsəfəsi ümumilikdə Səfəvi dövlətinin Cihan Şumul ideologiyasının adıdır. Yəni indiki dövrdə necə ki, misal üçün Sovetlər sosializm ideologiyası ilə o ideologiyanı dünyaya yaymağa çalışır. Amerika liberal bizim demokratiyanı dünyaya yaymağa çalışır. Bu da Səfəvilərin ideologiyasıydı həmin dövr ki və dediyim kimi bu artıq dünyadakı ən güclü 3 dövlətdən də biri idi. Mən yenə bu xaqanlıq məsələsinə təzədən qayıtmaq istəyirəm. Dediyim kimi Türk dövlət təşkilatlanmasındakı ən yuxarı səviyyə xaqandır. Yəni bir hökmdarın əgər xan titulu varsa, bu onun bir əslində xaqana tabi olduğunun göstəricisiydi. Yəni indi Şah İsmail ilə bir titul görmürük biz. Biz deyirik ki, Azərbaycan xanlıqları müstəqil dövlətlərdilər. Bu qətiyyən belə deyil. Azərbaycan xanlıqları əgər xanlıqdırsa, o xaqanlığa bağlı olduğu mənasını verir. Xaqanlıq da burada ən son Qacar xanedanlığının idarə elədiyi xaqanlıqdır. Bir Azərbaycan Türk xaqanlığıdır, dövlətidir. Və dediyim kimi Azərbaycan dövlətçiliyini xaqanlıq səviyyəsinə qaldıran hökmdar Şah İsmayıldır. Onun dövründə qələmə alınan Cahan Qoşayı Xaqan adlı fars dilində bir əsər var, misal üçün. Yaxud Tarix Aləmərəy Abbasda, Əxsənüb Təvarixdə artıq Şah İsmayıldan xaqan olaraq bəhs olunur. Yaxud məktublarda yazır dövləti aliyyəyi, kaaniyə, yaxud türkmən xaqanlığı kimi. Bəs Şah İsmayıl özünə xaqan deyib, məsəl üçün məktublarda falan belə bir şey var? Təbii ki, Şah İsmayılın öz məktublarında da özünü xaqan olaraq adlandırır. Yəni, dediyim kimi, dövlət adları rəsmi olmadığı kimi, dövlətlərin rəsmi dili müəyyənləşmədiyi kimi, həmin dövrdə hökmdarlar da müxtəlif titullardan istifadə edirdilər. Yəni, biz onu Şah İsmayıl adı ilə tanıyırıq, ancaq dediyim kimi, xaqan titulu da onun istifadə elədiyi və fəxr elədiyi bir titul. Amma bir şey deyim, Türk olmayan biri xaqan titulundan istifadə eləyib heç? Yəni, dünya tarixində mən belə bir şey görməmişəm. Sadəcə Rusların ilk dövlət quruluşunda Rus xaqanlığı adı gedir. Çünki Rusların o vaxta qədər dövləti olmadığına görə dövlət təşkilatlanmasını Xəzərlərdən örnək alaraq götürürlər. Xəzər xaqanlığı olduğuna görə onlar da ilk birinci dövlətlərinə xaqan demək məcburiyyətinə idilər. Çünki başqa bir alternativi yoxdur. Bir də bəzi Çin hökmdarlarının xaqan titulundan istifadə elədiyi barədə bəzi məlumatlar var. Amma böyük ehtimalla bu Çingiz oğullarından qalan bir şeydir. Və sonraki dövrlərdə, məsələn, dediyim kimi 1925-də Qacar xanedanlığı süqut edənə qədər xaqan titulundan istifadə olunurdu. Ancaq Pəhləvi artıq Fars milliyyətinə əsas alan bir İran dövləti yaratmağa gəldikdə artıq xaqan titulundan istifadə etməyi buraxır. Çünki onun xaqan titulundan istifadə eləməyi onun əslində Türk dövləti olduğunun bir göstərgəsidir. Bu da mümkünsüz bir şeydir. Bəs Anar müəllim, sizcə Səfəvi dövlətinin rəsmi adı və dili nədir? Və ümumi Türk dünyasına onun nə kimi faydası olub? Yəni Türk dünyası üçün nə eləyib deyə bilər Şah İsmayıl, ona görə də Türk hökmdarı adlandırırıq onu. Ümumiyyətlə anayasalığa qədər, yəni Fransız inqilabına qədər ümum dünyada əslində rəsmi dövlət adı anlayışı yoxdur. Yəni dövlətlərin rəsmi adlarını müəyyənləşdirən onun anayasasıdır və o rəsmi adın qoyulduğu barədə qoyulan qanunlardır. Yaxud çıxarılan bəratlar, fərmanlardır. Səfəvi dövlətinin yaşadığı dövrlərdə onun müxtəlif məktublaşmalarında, Osmanlı arxivlərində mənim gördüyüm adların sayı 20-dən çoxdur açığı. Bunlardan mən bəzilərini indi çəkə bilərəm. Burada Dövləti Aliyyəyi Kaaniyə, Dövləti Aliyyəyi Sultaniyə, Dövləti Aliyyəyi Şahiyə, Məmaliki Məxrusiyə, Məmaliki Məxrusiyə Əcəm, Məmaliki Məxrusiyə Padişahiyə, daha sonra Dövləti Səfəviyyə, Türkmən Eli, Türkmən Xaqanlığı kimi müxtəlif adlar var. Qızılbaşlıqla bağlı var? Dövləti Qızılbaş da var, bəli. Dövləti Qızılbaş adı da var.
Bunun səbəbi nədir? Bunun səbəbi İslam fəlsəfəsidir əslində. Çünki bildiyiniz kimi bu ədəbiyyata da sirayət eləyibdir. Yəni eyni ədəbi əsəri, eyni hadisələri fərqli sözlərlə izah eləyib dildəki üstünlüyü və zənginliyi göstərmək sənəti dövlət adlandırmasına da sirayət eləyibdir. Eyni şəkildə dövlətin rəsmi dili məsələsinə gəldikdə İranlı tarixçilər dövlətin rəsmi dilinin fars dili olduğunu irəli sürürlər və fars dilində mənbələri çıxardıb ortalığa qoyurlar. Bizlər də dövlətin rəsmi dilinin Azərbaycan türkçəsi olduğunu irəli sürürük və Azərbaycan türkçəsinə yazılan sənəd mənbələri ortalığa qoyuruq. Məsələn, Nadirşah dövrü məktublaşmalarında Osmanlı ilə Səfəvilər arasında ərəb dilində məktublar da var. Yaxud Qacar xanədanı dövründə, bilirsiniz, mən bu dövlətlərin heç birini ayırmıram, yəni Səfəvi, Afşar, Qacar xanədanlıqları Azərbaycan dövlətləridir bunlar. Qacarlarda Azərbaycan Xalq Cümhuriyyəti ilə fransız dilində yazışıblar. Yəni, bu o demək deyil ki, o dövlətin rəsmi dili fransız dilidir. Onda bu dövlət fransız dilindən istifadə elədiyinə görə biz onu fransız dövləti eləməyimiz biraz gülünç çıxır. Burada biz Səfəviləri nəyə görə Azərbaycan dövləti, nəyə görə Azərbaycan türklərinə aid edirik? Birinci xanədan, ikinci o dövləti idarə edən etnik qrup tamamilə Azərbaycan türkləridir, bu milliyyəti Azərbaycan türkləridir və Şah İsmail bu o dövrün mənbələri olan Tarix Aləmərəyə Abbas yaxud Əxsənib Təvarixdə də olduğu kimi ordusuna bu sualı verir. Sizə Gülüstan qalası lazımdır, yoxsa Azərbaycan taxtı? Azərbaycan taxtı anlayışı da böyük ehtimalla ki, Elxanilər dövründə artıq yaranan bir termin idi, yaranan bir anlayış idi. Çünki biz bunu Ağqoyunlular dövründə də görürük, Əbu Bəkir Təhraninin kitabı Diyarbəkiriyyə əsərində də görürük. Son olaraq Şah İsmailın Azərbaycan Türk dövlətçiliyindəki yerinə biraz da vurğu eləmək istəyirəm. Çingiz yürüyüşlərindən sonra Elxan hakimiyyətindən və Timurun hakimiyyətindən sonra, Emir Teymurun hakimiyyəti dövründən sonra burada bir məsələ var, xaqanlıq məsələsi. Biz xaqanlığı ilk dəfə harada görürük? Köktürk betiklərində Türk xaqanlığı olaraq dövlət adlanır və dövlət başçısı da xaqan olaraq adlanır. Xaqan və xaqan nədir? Yəni, bunların hamısı xaan sözüdür, eyni sözdür və dövlətin, yəni Türk dövlətçiliyinin ən yüksək zirvəsi mənasına gedir. Və biz Əbu Bəkir Təhraninin kitabı Diyarbəkiri əsərində, baxmayaraq ki, bu əsər Ağqoyunlu dövlətini, Ağqoyunlu xanədanın hakimiyyətini yazmaq üçün yazılıb. Burada xaqan titulu Teymur və Şahruha şamil olunur. Yəni, burada əslində Əbu Bəkir Təhraninin özü Ağqoyunlu dövlətinin daha yuxarısında bir xaqanlıq olduğunu göstərir. O da ona tabi olmalıymış. Yəni, təbii ki, siyasi mənada bir hakimiyyətdən burada söhbət getmir. Çünki Şahruh dövründə də artıq dövlət zəifləməyə başlamışdı. Ancaq dediyimiz kimi artıq bu titulun istifadə olunma məsələsi var. Bu da böyük ehtimalla ki, Şah İsmailın Şeybanilərə qarşı olan qələbəsindən sonra Xaqan titulundan istifadə eləməyə başlayır. Xaqan titulu artıq Səfəvi xanədanının, Azərbaycan xaqanlığının deyək, artıq Türk dövlətlərində ən zirvəyə qalxması mənasına gələn bir şeydir və Qacar xanədanlığının süqutuna qədər bütün hökmdarlarda xaqan titulundan istifadə ediblər. Məsələn, Osmanlı dövlətində də xaqan titulundan ilk dəfə olaraq Fatih Sultan Məhəmməd istifadə edir. İstanbul fəth olunduqdan sonra Kayseri Rum, yəni Roma imperatoru və Sultanül Bəhreyn və Xaqanül Bəhreyn titulundan istifadə edir. Bu da Osmanlı dövlətinin Fatih Sultan Məhəmməd dövründə artıq xaqanlıq səviyyəsinə qalxdığını göstərir. Son olaraq hətta Müqəddəs Roma Germen İmperiyasının imperatoru 5. Karl da artıq həyatının son illərinə doğru yer kürəsində 3 dövlətin mövcudluğunu qəbul edir. Bunlardan biri məğlub edə bilmədiyi Osmanlı dövlətidir. O birisi də Osmanlını məğlub etmək üçün ittifak yaratmaq məcburiyyətinə qaldığı Azərbaycan xaqanlığıdır, yəni Səfəvilər dövlətidir. Buna xüsusən vurğu eləmək lazımdır. Niyə? Çünki Roma dövlət fəlsəfəsinə görə yer kürəsində ancaq bir dənə dövlət mövcud ola bilər. Yəni Roma dövləti dövlət, Romadan kənarda qalan dövlətlərə daha çox barbar gözü ilə baxılırdı və dövlət kimi qəbul olmurdu. Amma dediyim kimi, 5-ci Karl artıq ömrünün son illərinə doğru Osmanlı və Səfəvi xanədanlarını da dövlət səviyyəsində qəbul etməyə məcbur idi.
Sağ olun. Təşəkkür edirəm çox ətraflı cavabınıza görə. Mən sualı Nizam əlimə vermək istəyirəm. Nizam əlim, tarix boyu elə indinin özündə də, yəni hər zaman Şah İsmailə türlü-türlü iftiralar atılıb və ona, yəni indinin özündə şəhərləri oxuduğumuz zaman görürük ki, düzdür, böyük kütlə var ki, onu həqiqətən çox sevir bizim Azərbaycanda, elə dünyanın hər yerində. Amma bəzi o çox az bir qisim var ki, lazımsız iftiralar atırlar. Məsələn, Şah İsmail Əbu Hənifənin və yaxud da Şirvanşahların hökmdarlarının qəbirlərini açıb yandırıb və yaxud Şahların sakin, yəni dinc əhalisini durduq yerdə gedib qılıncdan keçirdib. Bu tərz şeylərin yəni hər hansı bir tarixi qaynaqlarda, yəni ən önəmli əsas qaynaqlarda bir yeri varmı? Yəni bu nə dərəcədə doğrudur bu fikirlər? Nə demək istəyirsiniz bunlara? Sözsüz ki, hər hansı ərazini fəth etmək ordunun gücü ilə həyata keçirilir. Təbii ki, İsmailin Şirvan yürüşündə də tərəflər arasında döyüşlər olub, itkilər olub. Təbii ki, bu itkilər əsgərlər arasında olub və başın ələ keçirilməsindən sonra Bakı sakinlərinin kütləvi şəkildə qırğına məruz qalması, yəni əhalinin içərisində, dinc əhalinin içərisində qırğın törür edilməsi haqqında əlbəttə mənbələrdə elə məlumat yoxdur və Şirvanşahın qəbrinin açılmasıyla bağlı məlumat Həsən Məyrulunun Əhsən Ət-Təvarix tarixlərindən yaxşı əsərində əksini tapıb orada bu haqda məlumat var. Hətta bu başıda dinc əhali arasında keçirilən qırğın yox, bəlkə də bunu qarət adlandırmaq daha dəqiq olardı. Qarət şəklində təbii ki, bu da bütün müharibələrdə özünü göstərir. Lakin bir mənbədə verilən məlumat hələ tarixi gerçəkliyi əks etdirmir. Bu bir neçə mənbədə əgər əksini tapsaydı, biz onu tarixi həqiqət kimi qəbul edə bilərdik. Ona görə Şah İsmailin Bakıda dinc əhali içərisində qırğın törətməsi tarixi həqiqətə uyğun gəlmir. Qaldı Əbu Hənifə ilə bağlı, bilirsiniz ki, İsmail Bağdadı ələ keçirəndə heç bir müqəddəs yerlərə toxunmamışdı. Əbu Hənifə sünnülüyün dörd qolundan biridir. Sünnili məktəbinin, Hənif məktəbinin banisidir, yaradıcısıdır. Və onun da qəbrinin açılmasıyla bağlı dövrün mənbələrində məlumatlar yoxdur. Əlbəttə, digər ədəbiyyatlarda sonradan bu haqda müəyyən məlumatlara rast gəlinmək isə təbii ki, tarixi həqiqətə uyğun gəlmir. Bir məsələ ilə əlaqədar mən deməli diqqəti cəlb etmək istəyirəm ki, ümumiyyətlə Səfəvilər dövlətinin tarixi ilə bağlı xarici ölkələrin yeritdikləri məkirli siyasətin təsiri ilə o ölkələrin tarixçiləri bu dövlətin tarixini saxtalaşdırmışlar və özlərinin məkirli siyasətlərinə uyğun orada müəyyən məqamlar qabartmışlar. Biz də məhz həmin hadisələrə əlbəttə bu baxımdan yanaşmalıyıq ki, bu ən çox xarici ölkələrin Səfəvilər dövlətinin tarixinə qarşı qərəzli münasibətidir, özlərinin maraqları daxilində münasibətidir və burada təbii ki, məzhəb qarşı durmasına aparan məqamlara toxunublar. Yəni sünni və şiə məzhəbləri arasında onlar yaranmış müəyyən qarşı durmanı daha da kəskinləşdirmək, düşmənçiliyi daha da artırmaq bu məzhəblərə özlərinə sərf edən türk xalqları, qardaş xalqları arasında bu məkirli niyyətə xidmət edib. Ona görə tarixşünaslıqda bu cür təbii ki, yəni məqamlar özünə yer tapıb və onların əsərlərində əksini tapıbdı. Çox sağ olun cavaba görə. Yəni belə başa düşdüm ki, həm Osmanlı Səfəvi arasında münasibətləri pisləşdirmək üçün bu xəbərləri yayına yaya bilərlər. Yəni tarixi faktlara əsaslanmır da sırf Əbu Hənifənin qəbrinin açılması, həm də ki, yəni müharibə zamanı hər hansı bir yerdə olan tələfatlar, yəni olur da, yəni ümumiyyətlə qoşunun bir yerə yürüş edirsə, orada avtomatik, yəni bir hər hansı bir problem yarana bilər. Yəni bu sırf dinc əhalini qılıncdan keçirmək məqsədilə ora yürüş olmayıb.
Bu qənaətə gəldim mən. Elşad bəy, mən də çox qısa bir əlavə eləyə bilərəm bu Əbu Hənəfinin məzarı haqqında. Əgər bu həmin dövrdə dağıdılsaydı, 100% Osmanlı ilə Səfəvi arasındakı məktublaşmalarda bu öz əksini tapardı. Yəni Osmanlı dövləti bununla bağlı irad bildirə bilərdi yaxud da fərqli bir cavab verə bilərdi. Amma biz belə bir şeyə rast gəlmirik. Yəni çünki nəticədə həmin dövrdə Osmanlı dövləti də Hənəfilik əqidəsində olan bir dövlət idi. Aynen. O çox təbiidir. Əlavəni mən çox təbii qəbul edirəm. Çünki həmin dövrün yazışmalarında, hətta Bəyazit ilə İsmail arasında yazışmalarda həcc ziyarətlərinin hətta hansı istiqamətə getməsi haqqında, icazə verilməsi haqqında və onların himayə olunması, təhlükəsizliyin qorunması, ona zəmanət verilməsi haqqında məktublar var qarşılıqlı. Aha. Necə olur ki, əgər həcc ziyarəti haqqında bu cür məzmunlu məktublar deməli, günümüzə qədər gəlib çıxıb. Lakin həmin deməli, müqəddəs ocaqların, müqəddəs şəxslərin qəbirlərinin dağıdılması məsələsinə qarşı tərəf haqqında heç bir deməli, müraciət olunmuyor, reaksiya verilmiyor. Təbii ki, bütün bunlar onu göstərir ki, bunlar həqiqətə uyğun deyil, həmin məlumatlar və digər mənbələr də təbii ki, bu məlumatları təsdiq etmir. Çox möhtəşəm. Əşad bəy, siz bu barədə nə düşünürsünüz? Biz bayaq Şah İsmayılın portretlərindən, onun Avropadakı təsvirlərindən danışanda qeyd elədik ki, çoxlu sayda səfirlər, elçilər və diplomatlar gəlirdilər Azərbaycana, Səfəvilər dövlətinə. Bunların da böyük əksəriyyəti aydın məsələdir ki, xristiyan dövlətlərindən gəlirdilər və onlar burada yerli əhali, Səfəvilər dövləti və Şah İsmayıl haqqında məlumatı öz növbələrində ötürürdülər mərkəzlərinə. Yenə də qeyd elədiyim kimi, gələnlər kim idi? Xristiyan idi. O vaxt milli mənsubiyyət o qədər önəm kəsb eləmirdi və demək olar ki, yox idi. Daha çox dini kök var idi. Gələnlər xristiyan idi və onların da bu əraziyə gələndə ilk növbədə ünsiyyətdə olduğu insanlar kim ola bilərdi? Xristiyanlar ola bilərdi. Yəni, bu ərazilərdə yaşayan az sayılı etnik qruplar, daha çox xristiyanlar, məsələn, gürcülər ola bilər. Və onlardan daha çox informasiyanı alırdılar. Məsələ burasındadır ki, həmin dövrdə, Şah İsmayılın özünün həyatda olduğu dövrdə Şah İsmayıl haqqında bir-birinə zidd olan məlumatlar ötürülürdü Avropaya, mərkəzlərə. O məlumatlardan bəzilərində qeyd olunurdu ki, güya Şah İsmayıl tamamilə yeni bir din meydana gətirib. Yeni bir dinin rəhbəridir, bir peyğəmbərdir. Və yaxud da ki, belə bir fikir formalaşmışdı ki, Şah İsmayıl xristiyanların bu dünyadakı xilaskarıdır. Bu fikirlər nə ilə əlaqələndirir? Yenə də bayaq dediyim kimi, oradan gələn xristiyanlar burada xristiyanlarla oturub dururdular. Məlumatı xristiyanlardan alırdılar. Yəni, yerli əhalinin onların ünsiyyət vasitəsi o qədər yox idi. Bu fikirlərdə həm də türklərin bölünməyinə gətirib çıxartmaq məqsədi güdürdü. Yəni, qərblilər tərəfinə. Çünki Osmanlı imperiyasının gündən günə qüdrətli olduğu bir dövrlər idi. Avropanın hətta ən qüdrətli dövlətləri də Osmanlı ilə baş eləyə bilmirdilər. Ona görə də buna bir siyasi zəmin yaratmaq lazım idi bu dövlətləri bir-birindən ayırmaq məqsədi ilə. Ümumiyyətlə, mən hesab eləyirəm ki, 500-600 il əvvəl yaşamış tarixi şəxsiyyətin səhiflərini, düzlərini və etdiklərini müzakirə eləməyin o qədər də böyük əhəmiyyəti yoxdur. Yəni, biz oturub filan şeyi bəlkə belə eləsəydi daha cür başqa cür olardı, bu əhəmiyyətsiz bir şeydir. Şah İsmayıl sözsüz ki, qüdrətli bir şəxsiyyət olub. Şah İsmayıl şah olub, nəzər almaq lazımdır ki, sərkərdə olub. Sərkərdəlikdən, yəni şahlıqdan əlavə daim öz ordusunun önündə gedən bir sərkərdə bir hökmdar olub. Yəni, aydın məsələdir ki, burada döyüşlər də olub, insan itkilər də olub. O boyda böyük bir qüdrətli bir əraziləri idarə eləmək asan bir iş deyildi. Yəni, biz bu günümüzdə oturub, 500 il əvvəl Şah İsmayılın etdiklərini, hansısa döyüşdə biraz insan daha çox ölüb, daha çox dünyasını dəyişib, müzakirə eləmək bir balaca tarixə uyğun gəlmir. Mən inanmıram ki, hansısa bir Avropalı Makedoniyalı İskəndərin hansısa döyüşündə filan şey eləməsəydi, başqa cür olardı, müzakirəsini aparsın. Ona görə mən qətiyyən o fikirdən razı deyiləm ki, Şah İsmayıl ümumiyyətlə Türk dünyasını bölüb və s.
tamamilə əksinə. Əgər bugün biz Azərbaycan dövlətçiliyi haqqında, Azərbaycan sözü haqqında, özü haqqında, millətimiz haqqında fəxirlə, qürurla danışırıqsa, öz dövlətçilik tariximizə söykənib bugünkü dövlətçiliyimizi, idarə etməli prinsiplərimizi əgər irəli sürürüksə, bunların kökündə Şah İsmayılın apardığı siyasət olur. Şah İsmayılın Azərbaycan dövlətinə, Azərbaycan dilinə verdiyi qiymət nəticəsində, qurduğu dövlət nəticəsində biz bugün fəxirlə danışırıq həmin dövr ərzində. Qətiyyən bölücülük fikri olmayıb Şah İsmayılın tamamilə əksinə. Şah İsmayıl bəlkə də türk dünyasını birləşdirən tək-tük nadir şəxsiyyətlərdən biri olubdur. Bəs yaxşı, Nizam müəllim, eyni sualı sizə vermək istəyirəm. Sizə Şah İsmayıl türk dövlətini bölüb, türk birliyini bölübmü? Şah İsmayılın hakimiyyəti Azərbaycan türklərinin dövlətçilik ənənələrinə sökəndir. Biz diqqət yetirsək, 15-ci əsrdə görərik ki, əsasən 15-ci əsrin birinci yarısında Qaraqoyunlular, İkinci yarısında isə Ağqoyunlar dövləti mövcud olub. Yəni, Şah İsmayıla qədər Azərbaycan ərazisində Ağqoyunlar sülaləsi olub. Yəni, Bayandurilər sülaləsi hakimiyyətdə olub. 15-ci əsrin 90-cı illərində bu dövlətin daxilində gedən çəkişmələr, az yaxşı şahzadələri hakimiyyətə gətirmək uğrunda feodal, iri feodal qruplaşması arasında aparılan müharibələr, döyüşlər və ən nəhayət dövlətin iki yerə parçalanması həmin dövrdə əhalinin vəziyyətini ağırlaşdırmışdı. İstər kəndlilərin, istər sənətkarların, istər tacirlərin, istərsə də xırda və orta feodalların böyük narazılığı var idi mövcud şəraitdən. Ona görə onlar daha güclü, mərkəzləşmiş dövlət tərəfdarları idi. Məhz belə bir şəraitdə Şah İsmayıl siyasi mübarizə meydanına atıldı. Və Şah İsmayılın mübarizə meydanına atılması ilə onun tərəfdarları ətrafında möhkəm birləşdirdilər. Çünki bu sülalənin, bilirsiniz ki, tarixi elə idi ki, əhalinin böyük hissəsi bu sülaləyə çox böyük sevgi və hörmətlə yanaşırdı. Məhz Şah İsmayılın bu sülalədən olmasının da təbii ki, ona olan sevgi, hörmət və onun ətrafında birləşmələri, inamı bu sülalədən olması ilə bağlıydı. Və Şah İsmayıl təbii ki, yaranmış tarixi şəraitdə yeni Azərbaycan dövlətinin əsasını qoydu. Yəni, bu heç bir bölücülüyə xidmət eləmirdi, deyə? Yəni, dövlətçilik var idi. Bəs Ağqoyunlar dövləti, Bayandurlar sülaləsi, indi isə Səfəvilər sülaləsi hakimiyyətə gəldi və Qızılbaşlar dövlətini yaratdı. Yəni, Şah İsmayılın hakimiyyəti, fəaliyyəti türk dünyasının parçalanmasına yönəlməyibdi. Sadəcə, Azərbaycan dövlətçiliyində yenidən mərkəzi hakimiyyətin yaranması və bu dövlətçiliyin daha qudurətli forması kimi meydana gəlibdi. Ona görə biz buna bu şəkildə qiymət verməliyik. Çox möhtəşəm, çox sağ olun cavabınıza görə. Mən sonda da əlavə eləmək istəyirəm ki, yəni Romalılarda Sezar var, yəni Sezar saysız qırğınlar eləyib. Yaxud Makedon İskəndər dediyiz və yaxud Əhəməni imperiyalarındakı hökmdarlar, Kirk, Serxes və yaxud yəni istənilən dövlətin hökmdarlarına baxsa, onların müəyyən qədər zülm elədikləri və ya əhalini, həqiqətən əhalini, bildiyimiz əhalini qılıncdan keçirdikləri və xüsusi işgəncələrdən istifadə elədiyi yerlər də olub və həmin dövlətin əhalisi, indiki günümüzdə yaşayan əhalisi həmin hökmdarlara böyük rəğbət bəsləyir və onun haqqında yazılan mənfi fikirləri belə heç yerdə göstərmirlər. Acınacaqlı tərəfi odur ki, bizim tariximizdə olan möhtəşəm şəxsiyyətlər var. Nadir Şah, Şah İsmayıl, Şah Abbas. Amma bizim, demirəm hamımız, amma kütlənin içərisindəki bəzi cılız insanlar başlayırlar olaraq artıq əski sözlər deməyə və ya iftiralar atmağa və yaxud da hər hansı bir məqsədlə onları aşağılamağa. Baxırsan ki, əslində Şah İsmayıl 10 yaşında olanda dövlət qurmaq, milliyyətçilik prinsipini yaymaq, Azərbaycanın qüdrətli havasını çatması üçün çalışdığı vaxtda o sadəcə yerindən durub onu tənqid eləməklə məşğul olur. Yəni, təbii ki, bu ağlı olan insanlar üçün, vətənini sevən, vətənpərvər olan insanlar üçün bir nəticədir. O, artıq hər şeyi görmüş olur. Bir daha sizin hər birinizin gəldiyinizə görə təşəkkür edirəm. Dəyərli fikirlərinizi bizimlə bölüşdüyünüz üçün çox sağ olun.
Və sonda demək istəyirəm ki, bu təzvir işlərin gəlməyini istəyirsinizsə, kanala abunə olub, bəyənib şərhlərinizi bildirə bilərsiniz. Sağ olun, gələn görüşlərə qədər.